Tofiq müəllim, bu Zəngəzur dəhlizi ilə bağlı da prezidentin çıxışındakı tezislər məlumdur. Paşinyan cavab verdi ki, İrana hansı yolla razılaşmışsınız Naxçıvana gediş-gəlişi? Biz də həmin şərtlər əsasında Azərbaycana, Naxçıvana dəhliz, daha doğrusu yol verə bilərik. Yəni, bax, bu nə qədər... Lavrov dedi ki, Paşinyanın dediklərində məntiq görmür. Yəni, yəqin ki, tanışsınız Lavrovun bəyanatını. Yəni, bax, bu məsələdə əsas kompromislər mümkündür mü sizcə? Mənim mövqeyim ondan ibarətdir ki, ümumiyyətlə, Zəngəzur bizim torpağımızdır. Bizə koridor zat lazımdır, torpağımızı qaytarsınlar. Bizim əsaslarımız var. Çünki bizi işğal eləyəndə Rusiya qoşunları, Bolşevik qoşunları gəlib oraya Azərbaycanı sayaraq gəldilər Ermənistanla o vaxtı Ararat Respublikasının sərhədində durublar. Mən bu sərhədi istəyirəm. Amma nə İran, nə Rusiya, nə də Ermənistan, nə də Qərb onu istəmir. Rusiyanı bilmirəm. İndi İrana baxaq. İran bir tərəfdən deyir ki, mən o Sovet sərhədlərinə hörmətlə yanaşıram və çağırıram hamıyı hörmətlə yanaşsın. Yaxşı, burada hörmətlə yanaşırsan, bəs Xəzər dənizində? Deyirsən ki, vaxtıyla Sovetin İranla dənizdə olan sərhədi Astara-Qasan-Göli xətti var idi. De facto sərhəd oradaydı. İndi deyir, yox, o vaxtıyla Sovet imperializmadan qalan bizə təziqlər nəticəsində bu, belə deyək, sərhəd formalaşır. Tanımaq istəmir, deyir, statusda gərək mənə də 20% pay düşsün. Ratifikasiya eləmiyib, məncə konvensiya. Hə, yəni bu baxımdan orada sərhədlərin dəyişməsini istəyir, burada istəmir. İndi kimə nə xeyir verir, onu deyir. Biz niyə bu prinsipdən imtina eləyək? Mən də deyirəm ki, yaxşı, biz işğal olunan vaxtı həm onlar, həm biz, hansısa sərhədlərimiz var. Bu sərhədləri qayıtaraq da.